Zibil maşını ayaqla gəlir xırdalana. Adamın corabına qədər alırlar. Çünki dərslər başlayır. Mənə görə hər insanın öz doğruları var. Gör səni hansı maşın vuracaq da. Nəysə, mən dayı söz tapa bilmirəm valla. Avropa ilə Asiyanı bizim uşaq saxlayır. Bu həftənin son buraxılışında qarmaqarışıq xəbərləri götürüb gəlmişəm. İndi gündəmdə olan hadisələr bir iki həftə sonra tapılmayacaq. Çünki dərslər başlayır. Universitetlər, məktəblər əməlli başlı qaynayacaq. Ümid edirəm ki, pis hadisələr yox, maraqlı hadisələr gündəm olar. Açığı necəsə bir yol tapıb biz təhsilimizi gücləndirməliyik. Ondan da əlavə uşaqları təhsil almağa sövq eləməliyik. Təhsil ocaqları sağlam insan yetişdirməlidir. Nəzərə alsaq ki, cəmiyyətimizdə sağlam düşüncədə olmayan çox insan var. Bax, məsələn, biri bu avtoxuliqanlıq eləyən adam. Bax, o maşını sağa-sola sürüşdürəndə nə olur? Yolda maşın olmamağından görünür ki, kadrlar sübh vaxtı çəkilib. Ancaq bu hadisəyə heç nə bəraət qazandırmır. Bir şeydə ki, ölüm riski var. Ya özün ölərsən, ya da kimisi öldürərsən. Adam bunu niyə eləsin ki? Mənə görə hər insanın öz doğruları var. Mənə çox maraqlıdır, maşını belə idarə eləyənlərin doğruları nədir? Məsələn, onlar qəza eləyib, kimisə ölümünə səbəb olanda öz doğrularını dilə gətirə bilirlər? Tək Bakıda olmayıb, Xaçmazda da analoji hadisə baş verib. Qəhrəmanlıq salnaməsi yaradırlar, maşallah. Nəysə, mən dayı söz tapa bilmirəm valla. Tək belə sürücülər deyil, problem. Bəzi piyadalar da neynədiklərini bilmirlər. Bir dənə bu piyadaya baxın. Telefonu qoyub qulağına. Özə maşınların gəldiyi yox, getdiyi istiqamətə baxa-baxa yolu keçir. Ay zalım, oradan yolu keçməzlər. Yaxşı da keçmisən. Heç olmasa maşınların gəldiyi istiqamətə bax. Gör səni hansı maşın vuracaq da. Bu cür məsuliyyətsiz vətəndaşlara görə durduq yerə hansısa sürücü problemə düşür. Təsəvvür elə, evdən hansısa vacib iş üçün çıxmısan. Dünya aləm vecinə olmayan biri də 110-luq yolda bulvarda gəzirmiş kimi yol keçir. Axırda da yaxınları gəlir ki, vay, günahsız balamızı maşın vurdu. Heç kim demir, o adamın o trasda nə işi var idi. Başlayırlar ki, bizim balamız bütün Afrikanı ərzaqla, su ilə təmin eləyirdi. Avropa ilə Asiyanı bizim uşaq saxlayır. Sən də onu vurdun, indi bu layihələr necə olsun? Adamın corabına qədər alırlar. Bu verilişimizdə təsadüfən xeyli maşın xəbəri yan-yanadır. Şirvanda bir nəfər başqalarının maşınlarını saytlarda satışa qoyub. Bir xəbər ancaq bu qədər absurd ola bilər, sağ olsun, onu da yurdumun insanı bizə yaşadı. Deməli, bu adam cəmatın maşınların şəklini çəkir, dəyərindən ucuz qiymətə qoyur sayta. Zəng eləyənlərdən beh alır, sonra da itir ortadan. O saytlar az qala hər yerdə bildirir ki, ay insan, ay bən adam, maşına baxmamış beh vermə. Bizimkilər yenə də israrla bu tələyə düşürlər. Bayaq belə bir xəbərə rastladım ki, bir nəfər Rusiyada özünü polisə təhvil verib. Amma o xəbəri çox da işıqlandırmaq niyyətində deyiləm. Çünki eyni hadisənin daha pro versiyası bizdə olub. Yadınızdan çıxıbsa, xatırladım. Tariel adlı narkotacir polisə şikayət eləmişdi ki, bəs mənim evimdən filan kəs narkotik oğurlayıb. Polisin işini asanlaşdıran ən məsum adam. Bir bu qəribə adamlardır, bir də zibilli söhbətləridir ki, tükənmir ki, tükənmir. 20 yanvardakı metron keçidinə baxın. Karnavaldan sonra məktəb zalına oxşuyur. Paytaxt şəhərinin belə problemi olar. Xırdalandakı zibilliyə iş demirəm. Nətər eləyə, indi gedək zibilliyə olan yerlərdə dayanaq, video çəkək, konum ataq. Orada bir nəfər maşın saxlasa, o dəqiqə 20 manat cərimə edəcəksiniz. Amma bir ton zibil yığılır, heç birinizdən səs soraq çıxmır. Zibil maşını ayaqla gəlir xırdalana. Nə çətin şeydir bir şəhərin səliqəli saxlanılması. Bu nə boyda bir problemdir ki, biz bunu həll eləyə bilmirik. Adama elə gəlir ki, COP29-a görə şəhərin mərkəzində olan zibilləri aparıb xırdalana tökmüsüz. Nəysə, bir yaxşı xəbər deyim, verilişi yekunlaşdırım. 2 gün əvvəl dünya rekordu vuran həmcinsim Lamiyəni unutmamısınız yəqin ki. Lamiyə Vəliyeva 400 metr məsafəyə qaçışda da finala yüksəlib. Və sabah Bakı vaxtı ilə 12:22-də final qaçışına çıxacaq. İnanırıq və arzu edirik ki, təmsilçimiz sabah bizə qızıl medal və yeni rekordu gətirəcək. Bütün ehtimallarda xanımların bacarığına yuxarıdan aşağı baxan insanlar üçün Lamiyə xanımın varlığı elə bir cavabdır. Sağlıqla qalın.